Mənzil barədə sizə şad xəbər verim. Şahsuvarovla dünən çox yaxşı bir söhbətimiz oldu. Söz verdi mənzil məsələsində kömək eləsin. Bir də dedi ki, başqa məsələlərdə də əlindən gələni əsirgəməyəcək. Hansı məsələlərdə? Hər şeydə. Rütbə, vəzifə. Axır ki, gör nə vaxtı gözləyirik. Bu nə söhbətdir, Teymur, sənsiz biz nə yiyədik? Çox sağ ol. Biz də bir-birimizə kömək eləməsək. Qızı verməyimiz bəs deyil. Hələ üstəlik şey-şüy də verməliyik. Eybi yoxdur. Toy ömürdə bir dəfə olur. Bilirsən, Seyfi, sənə açığını deyim. Ümumiyyətlə, sənin barəndə onun fikri pis deyil. Ancaq mənə elə gəlir ki, sən adamlarla dil tapa bilmirsən. Tapa bilmir. O ömründə heç vaxt heç kimə bir cəkəlmə xoş söz deməyir. Eybi yoxdur. İndi daha hər şey qaydasında olacaq.